Sənə gecənin fürsətini göstərirəm ki, jackpot qiymətə mərkəzdə, prospekt yolunun kənarında 87 kvadrat 3 otaq, qismən əşyalı 120 min manata. 87 kvadrat 120 min manata. Hələ bu günə kimi bu binalarda belə ev yoxdur, qardaş. Evə göstərək, bu evin qonaq otağıdır. Keçirik evin əsas giriş hissəsi ilə mən sizi tanış edirəm. Gördüyünüz bu hissə evin əsas giriş hissəsidir və çox gözəl şəxsi istifadə üçün təmir olunub. Yerlər ümumi isti döşəmədir. Evə daxil olduqda sağ tərəfdə yerləşir evin yataq otağı. Çəkək, təqdim edək evin yataq otağını. Gördüyünüz kimi pərdəsidir, lüstrüdür, aboyudur. Hamısı hazır vəziyyətdə, köç yaşa. 87 kvadrat deyirəm sizə. 3 otaq deyirəm. Tam təmirli, 99.7% əşyalar qalacaq. Zarafat edirəm. Qismən əşyalı satılır. Yenidən qayıtdıq bu gözəl dəhlizə. Göstərirəm qarşıda olan evin hamam otağı. Gəl bura. Bax, hamam otağı belə olmalıdır. Bax, görürsən, jacuzzi yerində. Görürsüz, burada hamısı hazır və ayaqqabısı burada hazır. Gəl göstər. Çox gözəl təmir olunub. Bu proyekt bu qiymətə mən sənə deyirəm ki, get 5 dənə yeri axtar, tapa bilməzsən. 3 otaq. Qayıtdıq yenidən evin möhtəşəm qonaq otağına. Hər şey var evdə, hər şey. Buradan keçirik evin mətbəxinə. Mətbəxin də yeri isti döşəmə. Mətbəxin müstəqil pəncərəsi yola baxan. Mətbəxin kondisioneri, qonaq otağının kondisioneri, hər şey mövcuddur. Televizoru, görürsünüz, burada şaxtası, havalandırması da var. Gizli aspiratoru, axıra qədər yığılmış mətbəx mebeli. Yəni bir sözlə evdə yox söhbəti yoxdur. Hər şey var. Möhtəşəm qiymət, möhtəşəm mənzil yalnız bizlərdə olur. Bəh bəh, işıqlarını da yandırdım, daha da işıqlı oldu. Göstər bir daha. Əziz və dəyərli izləyicilərimiz, gecə ilə bizi çağırıb ev sahibimiz ki, bu evi çəkək, təcili olaraq sataq. Və sonda keçirik evin uşaq yataq otağına. Uşaq yataq otağı da çox gözəl yığılıb, çox ha. Yəni görsən, yazı masasıdır, uşaq yataq otağıdır. Pəncərəsi özünün müstəqil var və çox gözəl təmir olunub. Deməli, əziz izləyicilərimiz, bunun da balkonda olmalı. Tapa bilməm balkon hardadır. Yəni görüm orada da bu balkon. Hə. Deməli, çox gözəl bir mənzildir. Mənzilimizin balkonu da var. İnanın ki, hələ mən onun balkonunu tapa bilməmişəm ki, hardadır. Gözəl də bir mənzildir, tapa bilməm. Yox, burdadır. Gəl bura. Buradan da bax, mətbəxdən balkon hissəsinə çıxmağa yer var. Qoy göstərim o da mən sizə hamısını. Gəl bura. Göstər balkonunda. Burada da belə bir balkonu, kombisi, hər şeyi qaydı qaydasındadır. Satış qiyməti 120 min manatını götür, gəl.